Daha şair Bəxtiyar Vahabzadənin büstünü işıqlandırmaq üçün quraşdırılan iki projektordan biri sökülüb, digəri isə yerindən qoparaq öz işlək funksiyasını itirib. Bundan başqa nəzərə alsaq ki, vətəndaşlar dincəlmək üçün parka üst tuturlar, açıq qalmış naqillərin insan həyatı üçün əsl təhlükə mənbəyinə çevrildiyini düşünmək olar. Bizə yalnız yarayır ki, bir dənə olar, mədəniyyətimizi qoruyaq, gözləyək ki, bax, bu ağaç göyərməlidir, mütləq göyərməlidir, bunu saxlamalı yox. Parkda quraşdırılan səs gücləndirici qurğunun dirəyi isə aşmaq üzrədir. Parkın rəhbərliyi yaranmış problemi bəzi vətəndaşların səhlənkar və ehtiyatsız davranışları ucbasından baş verdiyini bildirir. Valla, ben nə qədər vaxtı bu barədə mən hətta polis şöbəsində də məlumat vermişəm ki, gecələr burada gəlib lambışqaları götürüb aparırlar, fanarları sındırıb aparırlar. Nəinki fanarları, stolların botlarını, mən bu il, yalnız bu il 200 dənə botqayka bağlamışam skamekalara, skamekaları sındırırlar, aparırlar. Bunu mən yalnız onu deyə bilərəm ki, ya gecə polisi baxmalıdır, ya da ki, əlavə ilə bil ki, bura bir, necə deyim, mühafizəçi ayrılmalıdır. Bizimdəki bağın ona imkanımız yox ki, biz onu artırıq, maliyyə cəhətdən bizdə zəiflikdir. Amma ən əsas bir dəyə onu deyim ki, bura xalq qınağı lazımdır. Görürlər ki, uşaqlar bunu sındırır, iliyir, durub deməlilər ki, ay oğul, bu xalqdan ötürdü, cəmaatdan ötürdü, istirahatdan ötürdü. Mənim yalnız parkın təmizliyinə çatır ki, təmizliyini həll eləyə bilirəm, bəzən lambışqaların dəyişə bilirəm. Başqa şeyinə mənim gücüm çatmır. Amma rəhbərliyin sözlərinə görə, işıqlandırma hər gecə tam olmasa da müəyyən səviyyədə yerinə yetirilir. Hər gün gecə buranın işıqları yanmasını, məsələn, burada var, mən özüm işim var ki, məsələn, tapşırmışım adamı, hər gün axşam yandırır, səhər tezdən də söndürür. Amma əslində bu el olmalı ki, buna fonovu deyirlər, özü axşam olanda sönsün işıqlar, yansın, səhər olanda işıqlar sönsün. Bu qayda diləmək lazımdır. Şəhərin mərkəzi parklarında bu cür işıqlandırılmanın olması isə əhali tərəfindən rəğbətlə qarşılanır. Lap xoşuna gələsi kimi var, lap 100% var işıqları da, səhərə 8-ə kimi də yanır onları. Parkda abadlıq işlərinin aparılmasına baxmayaraq digər problemlər də var. Parkın direktoru Söhrab Babayevin bildirdiyinə görə, parkda olan fəvvarələrin yenidən qurulmasına ehtiyac var. Rəhbərliyin dediyinə görə, park salınarkən elektrik naqilləri yerin altı ilə aparıldığından hər hansı problem yarandıqda onun həllində müəyyən çətinliklər yaranır. Buna baxmayaraq, yaranmış nasazlıqların aradan qaldırılması istiqamətində vaxtında və lazımı tədbirlər görüləcəyi bildirilib. Unutmaq lazım deyil ki, aparılan abadlıq qoruculuq işləri şəhərin gözəlliyi və insanların istirahətini daha da səmərəli təşkil üçündür. Buna görə də bunları qorumaq üçün biz vətəndaşların da üzərinə müəyyən dərəcədə məsuliyyət düşür. Tural Məmmədov, Rasim Salehli, Məmməd Məmmədov, Kanal S xəbər.